Məmur özbaşınalığı oğurlanan milyonlar ölkədə həm iqtisadi, həm də siyasi duruma ciddi təsir edir. Rüşvətlə həbs edilən məmurların hər birinin milyonluq varidatı üzə çıxır. Bir çox hallarda mediada məmurların sərvətləri ilə bağlı gedən yazılara məhəl qoyulmur. Onların sərvətləri yayılsa da, bu sərvətlərin haradan qazanılması haqda dövlət qurumlarında araşdırma aparılmır. Hətta bunları yazan araşdırmaçı jurnalistlər təqib olunur və onların yazdıqları dezinformasiya adlandırılır. O məmurlar həbs edilində isə vaxtilə yalancı, təxribatçı adlandırılan həmin jurnalistlərə istinadla məmurun sərvətləri geniş paylaşılaraq müzakirəyə çıxarılır. Ölkədə olan ciddi hərcmərclik, qohumbazlıq, yerlibazlıq prinsipləri dövlətin yavaş-yavaş sarsılmasına səbəb olur. Müzakirəyə verəcəyimiz və mülklərini paylaşacağımız belə bir məmurlardan biri də Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədri Vasif Talıbovdur. Vasif Talıbov yaxın günlərdə Şahbuz rayonunda çəkdirdiyi bir foto ilə gündəmə gəldi. Ben bugün yaxınlarda elə mən adi bir şey deyim. Vasif Talıbovun bir şəkli çıxıb. O nədir o? Qar, kanatda ikisi xan həzrətlərindən bu vəliyyət qabaqda oturub ikisi. Hamısı da baxın, qara dırmaşırlar. Yəni orada indi qar istirahat, o kanat dediyimiz dağıt. Hamısı təbii ki, qalstukda, kostümda, paltoda, rəsmi protokol. Arxada da güc strukturları. Hətta oranın əlahiyyətli korps komandiri, o belə hərbi geyimdə əlini qoyub belə arxada kanatda dur. Ayıbdır, bura Şimali Koreya deyil, bura... Yəni, bu nədir? Bütün Ali Məclisin, bütün deputatlar kanatda 4-4 maska yox, bir şey yox, sosial məsafə yox. Məsələn, durublar belə qalxırlar. Bu, baxın. Nədir, əzələ nümayiş edim, yəni biz də burada... Sizcə nə demək? Çünki daha öncə də basit olmadır. Biz biraz yaxın qoysaq, indi hər dəfə biz gələndə, məsələn, debat olanda siz niyə arada oturmursunuz, gedir, sobasında oturursunuz? Yəni, ən azı, baxın, biz xəstəliyə inansaq da, inanmasaq da, bunun real olduğunu, olmadığını qəbul eləsək, eləməsək də, hər şeyi qoyuruq, qardaş, qanun var, qanunla hürmətlə yanaşırıq da, düzdür ona görə. Amma necə olur, qardaş, sən bu boyda regionun rəhbərisən, faktiki. Və sən bu açıq aşkar üsyandır, mən taxmıram deməkdir. Düzdür Seniz xanım. Belə ki, Şahbuz rayonunda istifadəyə verilmiş Ağbulaq Fizək Mərkəzi Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbovun şəxsi obyektidir. 2018-ci ildə təməli atılan və tikintisinə Muxtar Respublikanın büdcə vəsaitlərinin cəlb olunduğu mərkəz Vasif Talıbovun oğlu Seymur Talıbovun sahib olduğu Nəxşicahan Holding LTD Şirkətlər Qrupunun Ağbulaq İstirahət Mərkəzi Məhdud Məsuliyyətli Cəmiyyətinə məxsusdur. Seymur Talıbovun 35 yaşı var, sahib olduğu tək Nəxşicahan qrupuna 35-dən artıq şirkət daxildir. Muxtar Respublikadakı az qala bütün otel müəssisələri, restoranlar və kafelər, istirahət mərkəzi və əyləncə obyektləri, yanacaq doldurma stansiyaları, ticarət, sənaye obyektləri və tip klinikaları bu qrupa daxildir. Seymur Talıbov eyni zamanda Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin üzvü, Naxçıvan Dövlət Universitetinin Beynəlxalq Əlaqələr üzrə prorektoru və Azərbaycan Şahmat Federasiyasının vitse-prezidentidir. Sizin rəhbərliyinizlə, qayğınızla Muxtar Respublikada yerləşən Azərbaycan Respublikası Silahlı Qüvvələrinin birləşmə və hissələri uğurlu yol keçir. Korpusdan əlahiddə mün qoşma uzayə qədər yol keçibdir. Bu da sizin qayğınızla yaradılır. Bugün lazım olan silahlı satma Muxtar Respublikanın ordusu da təmin olunur. Aliyyədə Muxtar Respublikada yerləşən birləşmə və hissələrdə qəbul olunmuş planlara uyğun olaraq təlimlər və nəzəri işlər həyata keçirilir. Vasif Talıbov kimdir? Vasif Talıbov 14 yanvar 1960-cı ildə Naxçıvan Muxtar Respublikasının Şərur rayonunun Aşağı Aralıq kəndində anadan olub. 1981-ci ildə Naxçıvan Dövlət Pedagoji İnstitutunun Tarix Filologiya Fakültəsini və 1998-ci ildə Bakı Dövlət Universitetinin Hüquq Fakültəsini bitirib. Vasif Talıbov 1991-ci ilin sentyabrından 1994-cü ilin aprelinə dək Azərbaycan Muxtar Respublikası Ali Məclisinin sədrinin baş köməkçisi, 1994-cü ilin aprelindən 1995-ci ilin dekabrına dək Naxçıvan Muxtar Respublikası Baş Nazirinin Xarici İqtisadi Əlaqələr üzrə 1-ci mavi vəzifələrində çalışıb. Yeni Azərbaycan Partiyasının yaranmasında fəal iştirak edib və 1995-ci ilin aprelin 8-də keçirilən konfransda Yeni Azərbaycan Partiyası Naxçıvan Muxtar Respublikası Təşkilatının sədri seçilib.
O, zaman-zaman bəzi açıqlamaları ilə gündəmə gəlib. Məsələn, 2018-ci ildə Vasif Talıbov oxunması vacib olan kitablar başlıqlı bir açıqlama verərək həmin kitabların siyahısını paylaşmışdı. Bu da cəmiyyətdə bir mənalı qarşılanmamışdı. Ümumiyyətlə, Vasif Talıbovun haqqında bir çox maraqlı rəvayətlər el arasında dolaşmaqdadır. Həmin maraqlı hekayələrdən birində deyilir ki, bir gün Allah Şükür Paşazadə ilə Vasif Talıbov görüşüblər. Yemək masası arxasında oturduqdan sonra Şeyxülislam ayağa qalxaraq bildirib ki, dəstnamaz alıb gəlir. Talıbov isə buna bərk qəzəblənib və deyib ki, a kişi, otur yerinə, sən niyə gedirsən? Uşaqlara deyərəm, gedib alıb gələrlər. Beyni yox, fikri var. Araşdırmaçı jurnalist Cavanşir Həsənli Vasif Talıbovun oğlu haqda maraqlı faktlar paylaşıb. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbovun oğlu Rıza Talıbov Birləşmiş Ərəb Əmirliklərində Gülləyə öz adını verib. Onun araşdırmasına görə Güllənin rəsmi adı Al Rıza Doverdi. Bina Talıbovlar ailəsinə məxsus Gəmi Qaya Holding tərəfindən inşa olunub. Ünvanı isə gördüyünüz kimidir. Bina yaşayış təyinatlıdır. 12-ci mərtəbəsində holdinga daxil olan Gəmi Qaya Real Estate daşınmaz əmlak şirkəti yerləşir. Talıbovların körfəz ölkələrindəki əmlakı bu şirkət vasitəsilə idarə olunur. Yeri gəlmişkən, Talıbovların Birləşmiş Ərəb Əmirliklərindəki daha bir şirkəti Gəmi Qaya General Trading LLC-dir. Şirkətin ofisi Dubai Investment Park'da yerləşir. Şirkət Ərəb ölkələrinə badamlı sularının satışını eyni zamanda Azərbaycanla körfəz ölkələri arasında digər ticari əməliyyatları reallaşdırır. Ticarət şirkətinin gəliri 1 milyon dollar göstərilir. Cavanşir Həsənli həmçinin qeyd edib ki, Rıza Talıbov Avropada da şirkət açıb. Xatırladaq ki, Rıza Talıbov Dövlət Miqrasiya Xidmətində idarə rəisidir. Bəzi mənbələrdə isə deyilir ki, Vasif Talıbov yaxın günlərdə Bakıya yüksək vəzifəyə təyin olunacaq. Həmçinin o, oğlanlarından birini öz yerinə təyin etməyi planlaşdırır. Hər zaman olduğu kimi, video reportajda adı keçən şəxslərin fikirlərini öyrənməyə və işıqlandırmağa hazırıq.